Azərbaycan Qazaxıstanla münasibətlərin inkişafına böyük əhəmiyyət verir. Milli Məclisin sədri Sahibə Qafarova parlament sədrlərinin 5-ci İmumdünya Konfransı çərçivəsində Avstriyada Qazaxıstan Parlament Məclisinin sədri Nurlan Nigmatulinlə görüşdə belə deyib. Bildirib ki, ölkələrimiz istər iki tərəfli formatda, istərsə də beynəlxalq təşkilatlar çərçivəsində fəal əməkdaşlıq edir. Azərbaycanın 44 günlük vətən müharibəsində qazandığı qələbə haqqında məlumat verilərək bildirilib ki, artıq münaqişə tarixə qovuşub və Azərbaycan işğaldan azad olunan ərazilərin bərpasına başlayıb. Ermənistan isə regionda davamlı sülhün təmin olunmasına qarşı yönəlmiş təxribatçı hərəkətlərini davam etdirir. Qazaxıstan Parlament Məclisinin sədri Nurlan Nigmatulin Azərbaycanın Qazaxıstan üçün çox mühüm və etibarlı tərəfdaş olduğunu deyib. Diqqətə çatdırıb ki, ali qanunvericilik orqanları arasında əlaqələrimizin inkişafı digər sahələrdə də öz müsbət təsirini göstərir.